infrastruktur dəyişiklikləri və o cümlədən də Azərbaycanın telekommunikasiya şəbəkələrinin istismar edilməsi və qanunsuz telekommunikasiya fəaliyyətlərinin həyata keçirilməsi. İşğal edilmiş ərazilərimizin mədəni xarakterinin dəyişdirilməsi, Azərbaycan xalqına məxsus maddi mədəni irsin talan edilməsi, dağıdılması və orada suni şəkildə müxtəlif faktların yaradılması. Həmçinin mövcud olan maddi mədəni, o cümlədən də dini abidələri, arxitektur xüsusiyyətlərinin dəyişdirilməsi və onların erməniləşdirilməsi kimi siyasətinə aparılması. İşğal edilmiş ərazilərimizin turizm məkanı kimi təşviq edilməsi və ora qeyri-qanuni səfərlərin həyata keçirilməsi. Bununla da qeyd etdiyimiz kimi Ermənistan qonda, orada yaradılmış işğal və təcavüzün nəticəsində yaradılmış qondarma rejimini təşviq etmək və onun legitimləşdirilməsi kimi də məqsədləri həyata keçirilir. Nəzərə alınmalıdır ki, bu kimi qeyri-qanuni fəaliyyətlərin həyata keçirilməsinə görə beynəlxalq hüquqda bilavasitə məsuliyyətlər nəzərdə tutulmuşdur və Ermənistan Respublikası da beynəlxalq hüquqi məsuliyyət daşıyan tərəfdir. Onu da qeyd etməliyik ki, Azərbaycan Respublikası məhz bu sahədə, yəni işğal olunmuş ərazilərdə qeyri-qanuni fəaliyyətlər və üçüncü tərəflərin buna görə məsuliyyəti mövzusunda sırf obyektivliyi təmin etmək üçün beynəlxalq hüquqşünasların iştirakı ilə xüsusi bir sənədin hazırlanmasına, yəni beynəlxalq hüquqi xarakterli sənədin hazırlanmasını da təmin etmişdir və bu sənəd BMT Baş Assambleyasının və BMT Təhlükəsizlik Şurasının rəsmi sənədləri kimi yayılması təmin edilmişdir ki, bu sənədlə adlanır Azərbaycan işğal olunmuş ərazilərində qeyri-qanuni fəaliyyətlər və üçüncü tərəflərin buna görə məsuliyyəti. Qeyd etdiyimiz kimi, qeyri-qanuni fəaliyyətlərin biz təsnifatını həyata keçirdik və burada xüsusilə üzərində dayanmaq istədiyi məqamlardan biri demoqrafik vəziyyətlə əlaqədardır. Bildiyimiz kimi, Ermənistan xüsusilə də Suriyadan olan erməni əsilli şəxslərin humanitar problemlərindən sui şəkildə istifadə edərək onu öz məqsədləri üçün, siyasi məqsədlər üçün istismar edir bu mövzunu və hətta orada olan insanları da məqsəd yönlü şəkildə işğal olunmuş ərazilərimizə doğru yönəldir. Burada digər diqqətli çəkən məqam ondan ibarətdir ki, məskunlaşma siyasəti ermənilərin heç vaxt kompakt şəkildə yaşamadığı Dağlıq Qarabağ regionu ətrafındakı olan rayonlarda həyata keçirilir. Burada biz xüsusilə Zəngilan, Qubadlı və digər rayonlarımızı qeyd edərik. Və bunlar da özlüyündə onu göstərir ki, Ermənistanın sülhdən danışması və münaqişənin danışıqlar yolu ilə həll edilməsi barədə iddiaları tamamilə əsassızdır və Ermənistanın əsl niyyət və xisləti bayaq qeyd etdiyimiz kimi anneksiya siyasətinin, yəni işğalın davamı olaraq anneksiya siyasətinin həyata keçirilməsidir. Və burada bir məqamda qeyd etmək istərdim ki, bəzi təşkilatlar və humanitar təşkilatlar Suriyadan olan ermənilərə Ermənistan ərazisində müəyyən humanitar yardımlar göstərirlər. Və bizim bu mövzuya hətta müdaxilə etmirik və bizdən əlaqəsi yoxdur. Sadəcə olaraq bu humanitar yardımlar Ermənistan tərəfindən sui-istifadə edilir və onlardan istifadə edilərək də bu yardımlar Azərbaycan işğal olunmuş ərazilərimizdə Suriyadan olan erməni əsilli qaçqınların yerləşməsi prosesinə cəlb edilir ki, beynəlxalq təşkilatlar da bu məsələdə xüsusilə həssas olmalıdırlar. Maddi mədəni irs məsələsinə biz toxunduq və onu da qeyd etməliyik ki, Azərbaycan tərəfi UNESCO çərçivəsində və digər beynəlxalq təsisatlar çərçivəsində Azərbaycan işğal olunmuş ərazilərində qeyri-qanuni fəaliyyətlərin monitoringin aparılmasına əlaqədar təşəbbüslə çıxış etdiyi halda Ermənistan heç bir halda buna icazə vermir. Məqsəd də nədən ibarətdir? Çünki Azərbaycanın əlində konkret inventar var, mədəni abidələrin yerləşdiyi məkanları tam şəkildə aydındır və onların bugünkü vəziyyəti də əvvəlki vəziyyəti ilə müqayisədə tam şəkildə aydındır. Ermənistan öz məsuliyyətini başa düşərək bu kimi fakt araşdırıcı missiyaların həyata keçirilməsinə imkan verir. Məsələn, son olaraq həyata keçirilmiş qeyri-qanuni fəaliyyətlərdən biri Cəbrayıl rayonunda kilsənin tikilməsidir. Yəni, bildiyiniz kimi Cəbrayıldə heç zaman ermənilər yaşamamışdır. Və bu nədən xəbər verir? Hər kəsə bəllidir. Və digər bir məqama da diqqətinizi çəkmək istərdim, bu işğal olunmuş ərazilərimizdə humanitar mina təmizləmə adı altında həyata keçirilən fəaliyyətdir. Yəni, humanitar mina təmizləmə adından görüldüyü kimi humanizm məqsədlərinə xidmət etməlidir. Amma humanitar mina təmizləmə adı altında müəyyən başqa niyyətlər də həyata keçirilir. Ona görə də işğal olunmuş ərazilərimizdə humanitar mina fəaliyyətinə maddi nöqtə-i nəzərdən fətvə verən dövlətlərə və təşkilatlara müraciətimiz ondan ibarət olardı ki, bu mina fəaliyyəti ilk növbədə işğal olunmuş ərazilərin işğaldan azad edilməsi və Azərbaycanlı məcburi köçkünlərin ora qaytarılması kontekstində həyata keçirilməlidir. O mənada yox ki, o ərazilər minalardan təmizlənməsin və orada digər demoqrafik vəziyyətin dəyişdirilməsi məqsədi ilə insanların yerləşdirilməsi təmin olunsun. Və
hörmətli həmkarlarımız tərəfindən burada qeyd olunacaq çox ciddi məqamlardan da biri Azərbaycanın işğal olunmuş ərazilərində dağ mədən resurslarının və mineral resursların vəhşicəsinə ekoloji normalara riayət etmədən talan edilməsidir. Və biz bildiyimiz kimi dünyanın müxtəlif regionlarında, xüsusilə də Afrikada münaqişəli vəziyyətlərdə təbii resursların talan edilməsi və bunun nəticə itibarilə münaqişənin davam etməsinə xidmət etməsi ilə əlaqədar faktlar vardır. Kimberley prosesi adlanan da bir proses vardır ki, bu çərçivədə beynəlxalq ictimaiyyətin çox maraqlı təcrübəsi vardır. Və eyni prosesləri biz Azərbaycan işğal olunmuş ərazilərində də görə bilərkən, ssenari çox bəsit və çox aydındır. İşğal olunmuş ərazilərimizdəki mineral resurslar istismar olunur və xüsusilə də burada biz qiymətli resursları qeyd etməliyik, qızıl, gümüş, mis və s. Onlar Ermənistan ərazisinə gətirilir, ilkin emaldan keçirilir və sonra onun Ermənistan vasitəsilə beynəlxalq bazarlara çıxarılması təmin olunur. Ermənistanın iqtisadiyyatına baxsaq, əsas ixrac göstəricisi məhz əlvan və qiymətli metallardır. Və bunların içərisində də Azərbaycan işğal olunmuş ərazilərindən talan edilmiş təbii resursların xüsusi payı vardır. Və xüsusi müraciətimiz İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının üzv dövlətlərinə vardır. OECD adı altında fəaliyyət göstərən bir təşkilat. Onu xatırlatmaq istərdik ki, OECD çərçivəsində münaqişəli və riskli ərazilərdən təbii resursların çıxarılması ilə əlaqədar çox ciddi təlimat və resurslardır. Yəni, mahiyyət itibarilə münaqişəli ərazilərdən qeyri-qanuni yolla çıxarılan resurslar OECD ölkələri tərəfindən idxal oluna bilməz. Amma təəssüflə qeyd etməliyik ki, bəzi OECD ölkələri var ki, onların fiziki və hüquqi şəxsləri Azərbaycanın işğal olunmuş ərazilərində qeyri-qanuni fəaliyyət göstərirlər və işğal olunmuş ərazilərindən çıxarılan təbii resurslar da həmin ölkələrə ixrac olunurlar. Ona görə də müzakirələr dövründə təbii ki, vaxtımız olacaq bu mövzular ətrafında daha geniş bir şəkildə fikir mübadiləsində müzakirələr aparaq. ATT Ministrlığının həmsədr ölkələri tərəfindən bu məsələyə xüsusilə diqqətin artırılması olduqca vacibdir. Yəni, biz həmçə dəfələrlə görürük ki, müxtəlif bəyanatlar verilib, atəşkəs rejiminin gücləndirilməsi və yaxud da etimad mühitin yaradılması nəzərə almalıdır ki, qeyri-qanuni fəaliyyətlər etimad mühitinə və münaqişənin bilavasitə həllinə köklü şəkildə mane olan, təhdid yaradan bir amildir. Ona görə də etimad quruculuğun yaradılması, atəşkəsin gücləndirilməsi kimi olan çağırışlar paralel olaraq da qeyri-qanuni fəaliyyətlərin dayandırılması kimi siyasi bəyanatlar, siyasi təzyiq xarakterli açıqlamalarla müşahidə olunmalıdır. Və Ermənistan tərəfi də öz məsuliyyətini dərk etməlidir ki, onların bu qəbulda olan qeyri-qanuni fəaliyyətlərini Azərbaycan tərəfi heç zaman qəbul etməyəcəkdir və bu münaqişənin həllinə bəlkə etdiyiniz kimi bilavasitə təhdid yaradan bir amildir. Və sonuncu olaraq Düşənbədə keçirilmiş MDB dövlətlərinin zirvə toplantısında Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev və Ermənistanın baş naziri arasında müəyyən bir söhbət olmuşdur. Azərbaycan Respublikası yenə də münaqişənin həllində öz xoş niyyətini göstərdi və atəşkəs rejiminin gücləndirilməsi və danışıqların mövcud format əsasında davam etdirilməsi ilə əlaqədar mövqeyini bir daha ifadə etdi. Amma bunun sövbündə biz yenə də görürük ki, Ermənistan Azərbaycanın xoş niyyətindən sui-istifadə edir. İşğal olunmuş ərazilərimizdə qeyri-qanuni fəaliyyətlər bir həyata keçirilir və bu günlərdə mətbuatda gedən məlumatlar da məsələn, Araz çayı boyunca yeni yolun çəkilməsi, Kəlbəcərdə yeni yaşayış məntəqəsinin salınması və digər bir qəbildən olan faktlar vardır. Həmçinin burada narahatlıq yaradan başqa bir məqam isə işğal olunmuş ərazilərimizdə yaradılmış qondarma rejimin nümayəndəsi kimi özünü təqdim edən şəxsləri digər ölkələrə, xüsusən də ATT Minsk qrupunun həmsədr ölkələrinə səfərlərdir. Nəzərə almaq lazımdır ki, Dağlıq Qarabağın Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin iki icması vardır. Bu, erməni və Azərbaycan icmalarıdır və hər icma eyni hüquqi statusa malikdir. Əgər insan hüquqları konsepsiyası çərçivəsində yanaşsa, icmalardan birinin hüquqları, digərinin hüquqlarının pozulması şəraitində həyata keçirilə bilməz, bərabər hüquq təmin olunmalıdır. Amma bu halda biz separatizmin təşkili bir tərəfli yanaşmaları görürük. Son belə hadisələrdən biri, olmuş ərazilərimizə qondarma rejimi rəhbəri özünü təqdim edən Baku Sarkyanın Fransanın ərazisindən artıq bu intensiv xarakter daşıyır ki, davamlı olaraq səfərin həyata keçirilməsidir. Hesab edirik ki, qeyri-qanuni və fəziyyətin qeyri-qanuniliyi, yəni Ermənistan tərəfindən Azərbaycana qarşı beynəlxalq hüququn norma və prinsiplərini pozaraq hərbi gücdən istifadə edilmə amilini nəzərə alaraq bu kimi şəxslərə münasibətdə fərdi sanksiyaların tətbiq edilməsi siyasətə həyata keçirilməlidir. Bunun əksinə olaraq isə biz onların fəaliyyətinə göz yumulması kimi halları görürük. Mən fürsətdən istifadə edərək bugünkü tədbirimizdə ATT
ATƏ-nin həmin dövrdə ATƏM adı ilə fəaliyyət göstərirdi. Minsk qrupunun ilk sədrlərindən olan Mariya Rafaeli salamlamaq istəyirdi. Mariya Rafaeli Azərbaycanın çox çətin vaxtlarında Azərbaycanda idi və çox çətin vaxtlarında da missiyasından mandatdan başa vuraraq Azərbaycanı tərk etdi və Azərbaycanın 25 ildən sonra çox xoşbəxt bir zamanda geri döndü. Və əminik ki, o özü də görür ki, 25 il bundan öncəki Azərbaycan deyil. Yəni, münaqişənin həlli kontekstində də Azərbaycanın mövqeyi, Azərbaycanın potensialı gücü hamilə dəyişmişdir. Həmin Azərbaycan deyil bu hamilə. Və biz özümüz olan, elə bu panelda əyləşən şəxslər də həmin dövrdə bəlkə olanlar erkən yeniyyətmə yaşlarımızdır. O zaman da çox böyük ümidlərimiz var idi ki, o zaman münaqişə belə tezlikdə həll olunacaq. Amma 25 ildən artıq bir dövrdə münaqişə hələ də həll olunmamışdır. Minsk qrupunun həm sədri Minsk-i yaradılmış və fəaliyyət davam etdirir, amma bu fəaliyyətin heç bir nəticəsi yoxdur. Və xüsusilə də bu məqamı qeyd etmək istərdim ki, bizim bu məsələdə mövqeyimiz ədalətin təmin olunmasıdır. Hər bir danışıqlar prosesi, hər bir münaqişənin həlli prosesinin kökündə məhz ədalət prinsipi hakim olmalıdır. Atəşkəs sülh deyil, ola da bilməz. Atəşkəs sülhün həyata keçirilməsi üçün yaradılan bir şəraitdir. Təəssüf ki, 25 ildən artıq bir dövr ərzində Ermənistan atəşkəsin arxasında gizlənərək münaqişənin həll edilməsinə imkan verilir və qeyri-qanuni fəaliyyətləri də həyata keçirilərək torpaqların uğursuz şəkildə anneksiyasını həyata keçirmək inisiyasiya çevirilir. Mariya Rafaeli Minsk ATƏM-in Minsk qrupunun sədrlərindən biri kimi xüsusilə ədalətin mövqeyi ilə xatırlanır. Mən 1993-cü ildə Ağdam rayonunun işğalından sonra onun BMT Təhlükəsizlik Şurasına və BMT-nin baş katibinə hesabatından da bir sifatı qeyd etmək istərdim ki, o faktı öz dili ilə, yəni Azərbaycanın Ağdam rayonunun işğalı faktını öz dili ilə qeyd etdi. Və 822 və 853 sayılı BMT Təhlükəsizlik Şurasının qətnamələrinin mandatından çıxış edərək təxirə salınmaz tədbirlər haqqında fəaliyyət proqramı tərtib olundu ki, orada da nəzərdə tutulan həm vaxtca müddə Ermənistan qoşullarının konkret vaxt çərçivəsində, hətta orada aylar da qeyd olunubdur. Azərbaycan işğal olmuş ərazilərindən çıxarılması təmin edilməli idi. Ona görə də biz düşünürük ki, ATƏM-in Minsk qrupunun bugünkü həmsədrləri də bəlkə də sizdən bir təcrübə öyrənməlidirlər. Bəlkə də onlara bir master klasının keçirilməsinə də müəyyən dərəcədə ehtiyac olardı ki, Azərbaycanın istədiyi burada ədalət və faktlar öz dili ilə qeyd olunmalıdır. Çünki əsaslandığımız beynəlxalq hüququn normaya və prinsipləridir. Yekunda bir daha biz beynəlxalq ictimaiyyətə müraciət edərək və xüsusən də ATƏM-in Minsk qrupunun həmsədr ölkələrinə və Avropa İttifaqı üzv ölkələrinə və digər tərəfdaşlara müraciət edərək etmək istərdik ki, onlar özlərinin fiziki və hüquqi şəxslərinin Azərbaycan işğal olunmuş ərazilərində qeyri-qanuni fəaliyyətlərin qarşısını alınması üçün daha ciddi addımlar atmalıdırlar və bu beynəlxalq hüququn tələbləridir. Azərbaycan Respublikası da öz milli qanunvericiliyindən və beynəlxalq hüququn norm və prinsiplərindən çıxış edərək bu müstəqdə hüquqi təqib xarakterli addımlarına davam etdirəcəkdir. Hüquqi tədbirimizdə baş prokurorluğun da nümayəndəsi iştirak edir və bu xüsusda açılmış cinayət işləri məsələsinə onun tərəfindən də toxunulacaqdır. Və ümumiyyətlə bu konsepsiya, yəni işğal olunmuş ərazilərimizdə qeyri-qanuni fəaliyyətlərin münaqişənin həllini vacib bir tərkib eləməkdə kimi daha da inkişaf edilməsi, beynəlxalq ictimaiyyətin məlumatlandırılması və növbəti mərhələdə bu kimi tədbirlərin ATƏM-in mənzil qərargahında, BMT-nin müxtəlif ofislərində və digər beynəlxalq təşkilatlar çərçivəsində də hesab edilib keçirilməsinə ehtiyac var. Bir daha diqqətinizə görə çəkiyorum.